Şəhid Mübarizin bir missiyası var idi ki, onun özünə məxsusluğu ondadır ki, sülh şəraitində Azərbaycan xalqının əzəmətini, gücünü, qüdrətini göstərdi, döyüş əzmini göstərdi və göstərdi ki, şəhadət tələbi bu xalqın qanındadır, canındadır. Özü də bunun məhz İmam Hüseyn əleyhissalamın məktəbindən qaynaqlandığını bildirdi və bu xalq üçün böyük bir fədakarlıq elədi. Yəni, o tək başına döyüşçülər olan yerə getdi və ölümü gözünə qoyub şəhadət arzusu ilə, şövqü ilə o misilsiz qəhrəmanlığı göstərdi və elə bir yenidən diriltdi bizi və diriliyimizi göstərdi özümüzə ki, biz diriyik, biz qadiriyik torpaqlarımızı işğaldan azad eləməyə. Mən heç vaxt boğazdan yuxarı söz danışmamışam, yəni mən o pafıslı söz xoşlamıram. Mənim başa düşdüyüm budur şəhid mübarizinin o hərəkətindən, o mübarizəsindən ki, həqiqətən də bu xalqın boynunda o onun əziz xatirəsi həmişə yad olunmalıdır. Bütün şəhidlərlə yanaşı ilk növbədə inanclı insanlar, uşaqlarını, övladlarını.